44 günlük vətən müharibəsində qəhrəmanlıq göstərərək şəhid olanlardan biri də Sumqayıt şəhərinin Corat qəsəbə sakini 27 yaşlı Əzizağa Ramisoğlu Dadaşovdur. Onun doğum gününü doğmaları, yaxınları və ictimaiyyət nümayəndələri Sumqayıt şəhər şəhidlər xiyabanında qeyd ediblər. Şəhidimizin ruhuna dualar oxunub, keçdiyi döyüş yolundan danışılıb. Şəhidimizin yaşadığı Corat qəsəbəsində baralyefinin açılışı da olub. Bildirilib ki, Əzizağa Ramisoğlu Dadaşov 19 oktyabrda Füzulinin Yarəhmədli kəndinin azad olunması uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsini ucalıb. Açılış mərasimində 44 günlük vətən müharibəsində igidlərimizin göstərdiyi şücaətlərdən danışılıb. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.